Mayın 9-da Azərtacda Ulu Öndər Heydər Əliyevin anadan olmasının 95-ci il dönümü ilə əlaqədar sərgi təşkil edilib. Sərgidə agentliyin arxivində qorunub saxlanan nadir fotoşəkillər nümayiş olunur. Bu fotolarda ümumilli liderin zəngin həyat və fəaliyyətinin müxtəlif dövrləri əksini tapıb. Sərginin açılışında çıxış edən Azərtacın İdarə Heyətinin sədri Aslan Aslanov, müasir müstəqil Azərbaycanın memarı və qurucusu dahi şəxsiyyət Heydər Əliyevin xatirəsinin Azərbaycan xalqının qəlbində daim ehtiramla anıldığını, Ulu Öndərin daim minnətdarlıq hissi ilə yad edildiyini bildirib. Azərbaycanın müasir tarixinin bütöv bir qərinəsi Ulu Öndərimiz Heydər Əliyevin adı ilə bağlıdır. Onun Respublikaya rəhbərliyinin birinci dövründə gördüyü nəhəng işlər bugünkü Azərbaycanın dövlət suverenliyini, iqtisadi müstəqilliyini, milli dirçəliş, Azərbaycancılıq ideologiyasının təməlini qoymuşdur. Mərasimdə Ulu Öndərin mətbuata, o cümlədən Azərtaca diqqət və qayğısı minnətdarlıq hissi ilə xatırlanıb. Fəxrlə qeyd olunub ki, Heydər Əliyevin qarşıya qoyduğu vəzifələri həyata keçirməyə çalışan agentliyin kollektivi bugün beynəlxalq informasiya məkanında layiqli yer tutur. Tədbirdə çıxış edən digər əməkdaşlar Ulu Öndərin çoxşaxəli fəaliyyətindən, Azərbaycanın inkişafı naminə gördüyü böyük işlərdən, qazanılan uğurlardan söhbət açıblar. Tədbirdə Ulu Öndərin anadan olmasının 95-ci il dönümü ilə əlaqədar Azərtacın Həmkarlar İttifaqı Komitəsi tərəfindən keçirilən stol üstü oyunlar üzrə yarışların qalibləri diplomlar və mükafatlar təqdim edilib. Sonra fotosərgiyə baxış keçirilib. Qeyd edək ki, Azərtacın binası önündə təqdim olunan sərgi paytaxt sakinləri üçün də açıqdır. Aygün Həsənova, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.